Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. ARB TV-nin efirində günün əsas xəbər buraxılışını izləyirsiniz. Bu gün də sizə bir-birindən fərqli və maraqlı xəbərləri təqdim edəcəm. Bunların hansı xəbərlər olduğunu bilmək istəyirsinizsə, ekranlara yaxın əyləşin və hər zamanki kimi qısa xəbər başlıqlarına nəzər salın. Əliyev və Putin inanılmaz siyasi üfüqə sahibdirlər. Çətin ki, digər prezidentlər onlarla müqayisə olunsun. Solovyov Azərbaycan prezidenti ilə görüşündən yazdı. Hər kəs özündə təcavüzkara dur demək cəsarəti tapmalı, bu istiqamətdə səylər birləşdirilməlidir. Prezidentin köməkçisi boğaz içindən çağırış etdi. Azov dənizində baş verənlər yeni müharibə təhlükəsi yaratdı. Beynəlxalq ictimaiyyət tərəfləri sakitliyə çağırdı. Avropa İttifaqı ilə yollarını ayıran Britaniya üçün acı proqnozlar. Krallıq ildə 140 milyard avro itirə bilər. Qonur ayının cəllatları bəlli oldu. İsmayıllı polisi 6 nəfəri saxladı. Bəhanələr yersizdir. Yol polisi qeydiyyat nişanlarını natəmiz saxlayanlara səsləndi. Suyumuz yağmırdı, ona görə. Xidməti müqavilə ilə işləyənlərə xəbər. Vergi və sığorta ödənişlərinin məbləğində ciddi dəyişiklik təklif edilir. Könlü balıq istəyənin əli cibində gərək. Nə qədər yaxşı olsa, qiymətlər də o qədər aşağı olar. ARB Xəbər piştaxtaları bəziyən balıq növlərinin qiymətlərini araşdırdı. Sükanda oturub bizi zəhərləyənlər. Harada şey? Qadrarımızda var, çəkmişik siz. Həqi. Bəs qadağalara məhəl qoymayanları nə gözləyir? İşdən azad olunacaq. Bu qış sərt keçəcək. 49 il əvvəlki temperatur təkrarlana bilər. Qışı tez qarşılayıb, gec yola salacağıq. Əziz tamaşaçılar, buraxılışımıza rəsmi xronika ilə başlayırıq. Prezident İlham Əliyev bugün bir neçə sərəncamı imzalayıb. Belə ki, ölkə başçısının sərəncamı ilə Hikmət Hacıyev, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri təyin edilib. Bundan başqa, Azərbaycan vətəndaşlarının 2019-cu il yanvarın 1-dən 30-una da müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında da sərəncam imzalanıb. Daha bir sərəncamla Bülbül adına Orta İxtisas Musiqi Məktəbinin 90 illik yubileyi münasibətilə və Azərbaycanda musiqi təhsilinin inkişafında uzun müddətli səmərəli fəaliyyətlərinə görə bir qrup şəxs əməkdar müəllim fəxri adına layiq görülüb. Azərbaycanda bütün xalqların və dini icmaların nümayəndələri tarixən dinc yanaşı yaşayıblar. Bu ənənələr çox əsrlik tarixə malikdir. Prezident İlham Əliyev Birləşmiş Ştatların tanınan din xadimləri Rabin Abraham Kuperi və Evangelist icmasının nümayəndəsi Johnny Muru qəbul edərkən bu fikirləri səsləndirib. Dövlət başçısı müstəqillik dövründə bu meylin uğurla davam etdirildiyini, multikulturalizmin dövlət siyasətinin prioritetlərindən biri olduğunu, milli və dini tolerantlığın yüksək dərəcədə təmin edildiyini vurğulayıb. Müxtəlif xalqların və dinlərin nümayəndələrinin Azərbaycanda bir ailə kimi dostluq şəraitində yaşadıqlarını vurğulayan Prezident İlham Əliyev onların Azərbaycanın ümumi inkişafına töhfə verdiklərini bildirib. Söhbət zamanı Azərbaycan-ABŞ iki tərəfli münasibətlərin müxtəlif sahələrdə uğurla inkişaf etdiyi qeyd olunub. Rusiya Jurnalistlər Birliyinin sədri Vladimir Solovyov Prezident İlham Əliyev ilə görüşünün təəssüratları barədə danışıb. Solovyov bildirib ki, dövlət başçısının Rusiya və Azərbaycan mətbuatında baş verənləri çox ətraflı anlamasının şahidi olub. Onun sözlərinə görə, İlham Əliyev söhbət zamanı dünyanın müxtəlif ölkələrindən, o cümlədən Rusiyadan bir çox jurnalistlərin soyadlarını çəkib. Hiss edirdim ki, o gün ərzində mətbuatı şəxsən izləyir. İş burasındadır ki, o, qərb mediasını ingilis, bizimkini rus, Türkiyə mətbuatını isə türk dilində izləyir. Məhz dil bilikləri sayəsində onun bu cür materiallarla problemi olmur. Solovyov onu da əlavə edib ki, Azərbaycan və Rusiya prezidentlərinin xarakterində bir çox oxşar cəhətlər var. Onlar inanılmaz siyasi üfüqə sahibdirlər. Çətin ki, digər prezidentlər onlarla müqayisə olunsun. Əsləmaşaçılar, Ermənistan Azərbaycan Dağlıq Qarabağ münaqişəsi bugün yalnız Cənubi Qafqazdakı kövrək sülhü deyil, bütün Avropanın və
dünyanın təhlükəsizliyini təhdid edir. Bunun kökündə beynəlxalq hüquqa, digər ölkələrin ərazi bütövlüyünə, səmavi dinlərin sülh çağırışlarına məhəl qoymamaq, böyüklük maniyası, dənizdən dənizə ərazilərə sahiblənmək iddiası və bunu reallaşdırmaq naminə hər cür saxtakarlığa və bəşəri cinayətə yol vermək amili durur. Bunu Prezidentin İctimai Siyasi Məsələlər üzrə Köməkçisi Əli Həsənov İstanbulda hər kəs üçün davamlı inkişaf və sülh devizi ilə keçirilən 9-cu Boğazişi sammitində çıxışında deyib. Prezidentin köməkçisi bildirib ki, işğal faktına baxmayaraq, bugün Azərbaycan nəinki öz dinamik inkişafını təmin edə bilib, həm də Avropanın və yaxın şərqin iqtisadi və mədəniyyə inteqrasiyasında Avropanın enerji təhlükəsizliyinin təminatında xüsusi rol oynayan ölkəyə çevrilib. Buraxılışımızı xarici xəbərlərlə davam etdiririk. Rusiya ilə Ukrayna arasında gərginlik davam edir. Rusiya və Ukrayna Kerç böhranını müzakirə etmək üçün BMT Təhlükəsizlik Şurasının təcili toplantısının çağırılmasını tələb edib. Avropa İttifaqı və NATO hər iki ölkəni vəziyyəti gərginləşdirməkdən çəkinməyə çağırıb. Kiyev və Moskva isə deyəsən çağırışlara məhəl qoymaq niyyətində deyil. Ukrayna Prezidenti Peter Poroshenko ölkədə hərbi vəziyyətin elan olunması barədə fərman imzalayıb. Vladimir Putin isə məsələni yerində araşdırmaq üçün hökumətin məhz Krımda iclas keçirəcəyini elan edib. Ukrayna və Rusiya arasında Kerç boğazı ətrafında yaşanan böhran yeni şəkil alıb. Kiyev gəmlərinin hərəkətinin beynəlxalq hüquqa əsasən təşkil edildiyini bildirsə də, rəsmi Moskva Ukraynaya məxsus gəmlərin Rusiya sərhədində təhlükəli manevrlər etdiyini bildirib və bundan sonra həmin gəmlərin ələ keçirilməsi ilə bağlı əmrin verildiyini deyib. Atışma olub, 3 gəmidə olan 23 heyət üzvündən 6-sı yaralanıb. İnsidentdən sonra Kreml Ukraynanın bu addımını təxribat adlandırıb. Rəsmi Kiyev də öz növbəsində dəstək vermələri üçün Birləşmiş Ştatlara müraciət edib. Prezident Petro Poroshenko Milli Təhlükəsizlik və Müdafiə Şurasının ölkədə hərbi vəziyyət elan edilməsi ilə bağlı qərarına dair sərəncam imzalayıb. Hərbi vəziyyət noyabrın 26-sından 2019-cu ilin yanvarın 26-sına kimi davam edəcək. Beynəlxalq ictimaiyyət də Ukrayna ilə Rusiya arasında yaşanan insidenti böyük narahatlıqla izləyir. Türkiyə Xarici İşlər Nazirliyi Ukraynaya aid gəmilərə atış açılması nəticəsində yaralıların olması barədə xəbəri narahatlıqla qarşılayıb. Rəsmi Ankara Türkiyənin Qaradəniz sahili ölkələrdən biri olmasını xatırladıb və Kerç boğazından giriş və çıxışlara maneələr yaradılmamasının vacibliyini vurğulayıb. Böyük Britaniyanın hazırki saziş üzrə Avropa İttifaqının tərkibindən çıxması 2030-cu ilədək ümumdaxili məhsulun 4% azalması ilə nəticələnəcək. Bu isə ölkə iqtisadiyyatının ildə 100 milyard avro itirməsi deməkdir. Britaniya Milli İqtisadiyyat və Sosial Təhqiqatlar İnstitutunun hesablamalarına görə xidmət sahəsində əngəllər iqtisadiyyatın bu sektorunun cazibəsini azaldacaq. Nəticədə Avropa İttifaqından gələn yatırımlar zəifləyəcək və Britaniyalı işçilərin effektivliyi azalacaq. Bununla yanaşı ekspertlər Krallığın Avropa İttifaqının sazişsiz tərk etməsi variantını da araşdırıblar. Bu, Böyük Britaniya üçün daha ağır başa gələcək. Belə ki, ümumdaxili məhsulun 5,5% azalması və ya ildə 140 milyard avro itirilməsi ilə nəticələnə bilər. İraq Silahlı Qüvvələri Mosulun qərbində Atşan dağında IŞİD terrorçularına qarşı əməliyyat keçirib, İraqlı hərbçiləri aviasiya, İraq və beynəlxalq koalisiya qüvvələrinin hərbi hava qüvvələri dəstək göstərib. Əməliyyat nəticəsində IŞİD-in 14 terrorçusu məhv edilib, terrorçuların 3 sığınacağı dağıdılıb. İstanbulun Sancaqtəpə bölməsində isə Türkiyə Silahlı Qüvvələrinə aid helikopterin qəzaya uğraması nəticəsində ölən hərbçilərin sayı 4-ə çatıb, bir hərbçi isə yaralanıb. Helikopter yaşayış binasının yaxınlığına düşüb, əraziyə təhlükəsizlik qüvvələri və təcili yardım maşınları cəlb edilib. Qəzanın səbəbləri ilə bağlı heç bir məlumat yoxdur. Xidməti müqavilə ilə işləyənlərə xəbər, vergi və sığorta ödənişlərinin məbləğində ciddi dəyişiklik təklif edilir. Əziz tamaşaçılar, ölkə gündəminə qayıdaq. Müdafiə Nazirliyi müddətdən artıq həqiqi hərbi xidmətə qəbul elan edib. Hərbi hissələrdə müddətdən artıq həqiqi hərbi xidmətə könüllü daxil olmaq arzusunda olan ən azı ümumi orta təhsilli qanunla müəyyənləşdirilmiş müddətli həqiqi hərbi xidmətini başa vuran 28 yaşına da hərbi vəzifəlilər dekabrın 1-dən 20-sinə dək müvafiq sənədlərlə birlikdə Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzində, eləcə də hərbi birliklərin qərargahlarında fəaliyyət göstərən qəbul komissiyalarına müraciət edə bilərlər.
Elə hərbi xidmətə söz düşmüşkən, aprel döyüşlərindən sonra təmas xəttinə yaxın kəndlərdə əhalinin qələbəyə inamı daha da artıb. Elə bu inamı nəticəsidir ki, ürəklərdəki arzular reallığa çevrilir. Söhbət Tərtərin yuxarı Qaradağlı kəndindəki yeniliklərdən gedir. Əvvəllər bir neçə dəfə təşəbbüs olub burada bizim ərazidə şəhidlərə rabitə qurmaq. Bizim 12 hərbi şəhidimiz var. Ancaq indiyənə qədər bura gül altında olduğuna görə biraz biz ona tərəddüd edirdik. Ona görə ki, ola bilər ki, daha bu şəhidlərin abidəsində ziyan çəkər. Aprel hadisələrində ermənilərə layiqli cavabın verilməsi, Qarabağ müharibəsi veteranı, şəhid qardaşı Etibar Qasımovun illər öncə ürəyində qalan arzusunu həyata keçirməyə imkan verib. Tərtərin yuxarı Qaradağlı kəndində şəhidlərimizin xatirəsinə abidə kompleksi uzatmaq istəyi reallığa çevrilib. Atırdılar kəndi, bir neçə dəfə ziyan dəyib, kəsək lakinləri neçə dəfə dəfələrlə yaralanıb. Bunlar əlaqələr olaraq biz bu işləri görə bilmirdik. Günləri da ermənilər öz layiqli cavablarını aldığı üçün biz başladıq bu abidəni titirməyə. Kənddə belə bir abidənin ucaldılması yuxarı Qaradağlı ilə yanaşı, Qapanlıda da böyüməkdə olan uşaqların mənəviyyatına müsbət təsir göstərəcək. Onlarda vətənpərvərlik hisslərinin daha da yüksəlməsinə təkan verəcək. Elə abidənin ümumtəhsil müəssisəsinin qarşısında yerləşdirilməsi də bu məqsədə xidmət edir. Məktəbin qarşısında qoymaq da məqsəd bu oldu ki, hər bir şagird, bu məktəbdə təhsil alan hər bir şagird ilk gündən o şəhidlərimizi tanısın və heçlərlə onları unutmasın. Abidənin üzərində döyüşçü şəhidlərin şəkilləri əks olunacaq. Son tamamlama işlərinin aparıldığı abidənin inşasının yaxın bir neçə günə başa çatdırılması nəzərdə tutulub. Elmir Həsənov, Daşqın Abdullayev, Xəyam Rəsulov, Tərtər. Əziz tamaşaçılar, Ermənistanda və Azərbaycanın işğal edilən ərazilərində dözülməz şəraitdə saxlanılan, məcburi əməyə cəlb olunan və digər zorakılığa məruz qoyulan 288 itkin, 98 əsir və girov qadın rəsmi qeydiyyatı salınıb. Qadınlara və qızlara qarşı zorakılığa son 16 gündür fəallıq kampaniyasına həsr olunan konfransda Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova bu barədə faktları açıqlayıb. O bilirib ki, Ermənistan Azərbaycana silahlı təcavüzü nəticəsində minlərlə Azərbaycanlı qadın həlak olub, yaralanıb, ağlasığılmaz işgəncələrə və təhqirlərə məruz qalıb. Daxili İşlər Nazirliyinin Baş İctimai Təhlükəsizlik İdarəsinin şöbə rəisi Adıgözəl Adıgözəlov 9 ayda respublikada qadınlara qarşı zorakılıqla bağlı cinayətlərin sayının azaldığını vurulub. Ümumilikdə bu il yanvar-sentyabr aylarında məişə zorakılıqla bağlı 678 cinayət faktı qeydə alınıb. Ölən qadınların sayı 112 olub ki, onlardan 11-i az yaşlıdır. Qadınlara qarşı zorakılıq Azərbaycanda daxil olmaqla əslində bütün dünyada baş verir. BMT-nin Azərbaycandakı nümayəndəliyinin rezident əlaqələndiricisi Qulam İşazıqzayı zorakılığı bütün cəmiyyətin utanc yeri adlandırıb. Biz bu halda inkişafa nail ola bilmirik. Zorakılıqla mübarizə aparmalıyıq. Qanunvericilikdə qadın və kişilərin sayı bərabərdir, amma real həyatda bunu hər zaman görmürük. Qadınlar daha yüksək vəzifələrə çəkildikcə, onların elmi dərəcələri artdıqca hesab edirik ki, qadınlar ailələrdən uzaqlaşırlar. Amma belə bir münasibət qısqançılıqdan doğur. A very multi-sectoral approach. Növbəti təqdim edəcəyimiz xəbər xidməti müqavilə ilə işə götürən sahibkarlar və bu müqavilə ilə işləyənlərə bağlıdır. Belə ki, gələn ildən xidməti müqavilə əsasında çalışanların Dövlət Sosial Müdafiə Fonduna ödədikləri məbləğ artırıla bilər. Bununla bağlı sosial sığorta haqqında qanuna dəyişiklik nəzərdə tutulub. Bəs yeni qanun təsdiqlənərsə nə baş verəcək? Xidməti müqavilənin şərtlərinin sərtləşdirilməsinin müsbət və mənfi tərəflərini araşdırmışıq. Ətraflı növbəti süjetimizdə. Əvvəlcə onu qeyd edək ki, hazırda sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslərin Dövlət Sosial Müdafiə Fonduna ödədikləri məbləğ ölkə üzrə minimum əmək haqqına əsasən hesablanır. Rəqəmlərdə olan fərq isə fəaliyyət sahəsindən və ölkənin regionlarından asılıdır. Xidməti müqavilədə sadəcə ödənişin müqabilində 4%-li sadələşdirilmiş vergi verilirdi və 26 manat fiksləşdirilmiş sosial sığorta ödənişi ödənilirdi və nəticədə 66 manat bir nəfərin 1000 manat gəlir üçün xərci çıxırdı. Yəni, əmək müqaviləsi ilə xidməti müqavilə arasındakı gəlirlərdə 2 xərci və yaxud bunu deyək ki, vergi yükü xərci 6-7 dəfə fərq edirdi və bu kifayət qədər absurd məsələ idi.
Ekspertlərin fikrincə yeni qaydanın tətbiqi həm müsbət, həm də mənfi faktor ortaya çıxaracaq. Müsbət amil kimi onu göstərmək olar ki, ölkədə xidməti müqavilə ilə işçi çalışdıranların sayı azalacaq. Mənfi tərəfi isə təklifin çox sərt olmasıdır. Nəticə qeyri-qanuni fəaliyyət göstərən sahibkarların sayının artmasına təsir edə bilər. Burada işçi tələb edəcək ki, ona ödənilən xidmətin həcmi artırılsın, xidmət pulunun həcmi artırılsın. Çünki bunun xərcləri birdən-birə artıraq kəskin şəkildə. Təsəvvür edən 66 manatdan 4,5 dəfə artıq 300 manat adam ödəniş etməlidir. Yəni buna görə də sahibkardan daha çox pul tələb edəcəkdir. Sahibkar da yəni bu tələbin müəyyən bir qismini yerinə yetirmək məcburiyyətində qalacaq. Əks halda bazarda yəni deyək ki, özünə uyğun işçiləri, əməkçiləri tapa bilməyəcəkdir. Hər bir işləyən kəs əmək haqqının düzgün göstərilməsi, eləcə də əmək haqqına uyğun olaraq müəyyən sosial ödənişlərin düzgün aparılması sonradan təqaüdə çıxanda çox vacib bir amildir. Yəni, o işləyirsə, onun əmək haqqı, onun real əmək haqqı düzgün göstərilməlidir. Buna uyğun olaraq sosial ödənişlər düzgün aparılmalıdır ki, birinci, uçot sistemi düz qurulur. İkinci, bir tərəfdən vətəndaşın özü üçün bu çox vacibdir ki, təqaüdə çıxanda həmin bu, deyək ki, amillər ona daha çox lazım olacaq. Yeni dəyişiklikdə həmçinin Dövlət Sosial Müdafiə Fonduna ödəniləcək məbləğlərin regionlara uyğun dəyişməməsi də nəzərdə tutulub. Fərqli peşə sahibləri üçün ödəniş məbləğlərində də ciddi fərq olacaq. Aysel Nəbiyeva, Simnari Həmidqızı, Manaf Əzizli, Bakı. Bəhanələr yersizdir. Yol polisi qeydiyyat nişanlarını natəmiz saxlayanlara səsləndi. Suyumuz yağmırdı, ona görə. Sıradakı reportajda əziz tamaşaçılar sərnişin avtobuslardan danışacaq. Daha doğrusu avtobusun sürücülərindən. O sürücülərdən ki, kifayət qədər qadağalar, cərimələr, xəbərdarlıqlar olmasına baxmayaraq hələ də sükan arxasında siqaret çəkirlər. Əməkdaşlarımız ayrı bir xəbərə daxil olan görüntülərlə bağlı paytaxtda araşdırma aparıblar. Nəticələrə birlikdə baxsaq yaxşıdır. Çərşinlər sünkəs. Qadrağımızda var, çəkmişik. Həqi. Cəmaat da zəhərləyir. İşdən azad olunacaq. Qadağalara məhəl qoymur, sükan arxasında siqaret çəkir, sərnişinləri zəhərləyir. Görüntülər paytaxt avtobuslarındandır. Sürücülərin sükan arxasında siqaret çəkməsi qadağan ediləndən belə hallar qismən azalsa da, buna məhəl qoymayanlar hələ də var. Bilirsiniz, avtobus idarə edərkən siqaret çəkmək qadağan? Bilirəm, bəli. Bəs niyə çəkirsiniz? Nəmin oldu da indi. Qanişdən qanişə çəkirik da. Ola bilərdi avtobusdan aşağıda çəkəsiz düşüb. Olmur ki. Bəs niyə eləmədiniz? Hə? Bəs niyə eləmədiniz? İnsan da bir dənə fikirli olur. Salam əleyküm. Salam əleyküm. Bilirsiniz avtobusda siqaret çəkmək qadağandır. Qadağandır, hə. Niyə çəkirsiniz? Harda çəkdim? Qadrağımızda var, çəkmişik siz. Həqi. Əs, 18 saat, 17 saat işləyirik bənə qarək. Bir dəqiqə, iki dəqiqə vaxt qalır. 2 dəqiqə ilə burada dayandınız, olardı mı düşüb aşağıda çəkəsin? Pulu aparırlar, burdan, oğrular var. Sürücünün xüsusilə sərnişin daşıma ilə məşğul olan şəxslərin 17-18 saat sükan arxasında olması da ayrıca bir mövzudur. Özü də kifayət qədər ciddi. Amma bu da sürücülərə sükan arxasında siqaret çəkməyə əsas vermir. Sükan arxasında avtobus sürücülərin siqaret çəkməsinə necə baxırsınız? Pis. Nəyə görə? Ona görə ki, cəmaat da zəhərləyir. Sərnişinlər üçün pisdir. İyi qoxusu var içəridə. İnsanlar onun havasını qəbul edən də var, eləməyənlər də var. 39-un dispeçeri sizdə. İki əməkdaşınızın biz kadrarda çəkmişik ki, sükan arxasında siqaret çəkirlər. Ola bilməz. Bizdə heç kim siqaret çəkmir sükan arxasında. Çəkənlərə necə baxırsınız? Çox pis. Çəkmə halları ilə rastlaşsanız hər hansı bir tədbirlər görülürmü? Bəli. Onda sizdən xahiş edirik, saat 8-də ayrı bir televiziyasına baxarsınız, sizin iki əməkdaşınız çəkib. Müdiriyyətə deyiləcək, o da tədbir görəcək. İşdən azad olunacaq. Bakı Nəqliyyat Agentliyindən isə bildirildi ki, ictimai yerlərdə tütün məmulatlarının istifadəni qadağan edən qanun qəbul olunandan sonra daşıyıcılarla görüş keçirilib və onlara qanunun tələbləri barədə məlumat verilib. Tələblərin yerinə yetirilməsinə nəzarət mexanizmi isə hələ olmadığı üçün Bakı Nəqliyyat Agentliyi bu istiqamətdə konkret addımlar ata bilmir. Agentlik qadağalara məhəl qoymayan sürücülərlə bağlı yalnız daşıyıcılardan tədbirlər görülməsini tələb edir. Yəni qanun da var, cərməsi də. Çatışmayan tək şey mədəniyyətdir. Acılığını çəkdiyimiz sürücü mədəniyyəti. Vüsal Qaraca, İlham Hikmətoğlu, Bakı.
Bax belə. Avtomobillərin dövlət qeydiyyat nişanlarını çirkli saxlayanlara Baş Dövlət Yol Polisi İdarəsi xəbərdarlıq edib. Belə ki, havaların yağıntılı keçməsinə əlaqədar çirkli su və palçıq avtomobil nömrələrinin çirklənməsi və görünməz hala gəlməsinə səbəb olur. Lakin səbəb nə olursa olsun, sürücülər dövlət qeydiyyat nişanlarının təmiz saxlanmasına cavabdehdir. Əks halda bu cür sürücülər cərimələnə bilər. Adətən yağışlı havalardan sonra paytaxtın müxtəlif küçə və prospektlərində bax bu cür qeydiyyat nömrə nişanı görünməyən, bilinməyən avtomobillərlə rastlaşırıq. Belə hallarsa qanunla tənzimlənir və qadağan edilir. Çəkiliş apardığımız qısa vaxt ərzində onlarla belə avtomobillər rast gəldi. Bu cür avtomobillərin dövlət qeydiyyat nişanları sanki illərdir təmizlənmir. Mən rayondan gəlmişəm, gedirəm indi yuduzdurmağa maşınla. Suyumuz gəlmir, ona görə yuduzdura bilmirik. Bəhanələr yersizdir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədov belə deyir. Onun sözlərinə görə mövsümlə əlaqədar olaraq nəzarət daha da gücləndiriləcək. Hava şəraitindən asılı olmayaraq istənilən nəqliyyat vasitəsi hərəkət edərkən onun sürücüsü mütləq nəqliyyat vasitəsinin dövlət nömrə nişanının təmiz saxlanılmasını təmin etməli və bütün vasitələrdən istifadə etməklə onun görünməsini təmin etməlidir və bu tələb pozulursa sözsüz ki, inzibati xəta tərkibi yaranır və sürücünün məsuliyyətə cəlb edilməsi üçün yol polisi nəfərinə əsas verir. Dövlət qeydiyyat nişanının görünməməsi, onun təmiz saxlanılmasına görə 40 manat məbləğində cərimə tətbiq edilir. Yol polisi qəza hallarının qarşısını almaq məqsədi ilə işıq cihazlarının da təmiz saxlanılmasını tövsiyə edir. Nurlan Vilayətoğlu, Həmid Əhmədli, Bakı. Əziz tamaşaçılar, xatırlayırsınızsa, ötən həftə Şahdağ Milli Parkının İsmailli bölməsinin Baskal Meşəbəlliyinin 4 saylı dolayında adı Azərbaycanın qırmızı kitabına daxil edilmiş qonur ayını qanunsuz olaraq ovlayan şəxslərlə bağlı məlumat vermişdi. Həmin vaxt brakonyerlər saxlanıla bilməsə də bugün artıq saxlanılıblar. Onlar İsmailli və Axsu rayonlarının sakinləri Rasim Səfərov, Rahim Kazımov, Mühasib Nuriyev, Asif Hacıyev, Nüsrət Səfərov və Səfər Səfərovdur. Həmin şəxslərdən ov tüfəngləri və həmin qonur ayının dərisi aşkarlanıb, faktla bağlı cinayət işi açılıb. Sumqayıtda isə avtomobillərdən oğurluq edən şəxslər ifşa olunublar. Deməli, şəhər polis idarəsinin əməkdaşlarının axtarış tədbirləri nəticəsində Sumqayıt şəhər sakinləri Ceyhun Ələkbərov və Şükran Xələfov saxlanılıb. Əməliyyat tədbiri nəticəsində onların Sumqayıt şəhərində ayrı-ayrı vaxtlarda 14 avtomobildən maqnitofon, səs gücləndirici, akkumulyator və maşınların salonlarında olan digər qiymətli əşyalar oğurlandıqları məlum olub. Daha bir əməliyyat nəticəsində də eyni əməl üzrə 2 nəfər Sumqayıt şəhər sakinləri Rauf Əliyev və Cavid Səyəlzadə saxlanılıblar. Bu iki şəxsin şəhərdə 5 nəqliyyat vasitəsindən oğurluq etdiyi müəyyənləşib, faktlarla bağlı araşdırmalar və əməliyyat istintaq tədbirləri davam etdirilir. Könlü balıq istəyənin əli cibində gərək. Nə qədər yaxşı olsa, qiymətlər də o qədər aşağı olur. ARB Xəbər piştaxtaları bəziyən balıq növlərinin qiymətlərini araşdırdı. Bakı ətrafı qəsəbələrin bəzi hissələrində içməli su xətləri olmadığından sakinlər bu problemi özləri öz hesablarını həll etməyə çalışırlar. Təbii ki, bu da müəyyən problemlərin yaranmasına səbəb olur. Tez-tez çəkdirdikləri belə borularda qəzalar baş verir və nəticədə vətəndaşlar yenə də susuz qalır. Düzdür, bir çox qəsəbələrdə içməli su problemi artıq öz həllini tapıb və ya tapır. Adəti qurum, susuz qalmış ərazilərin də içməli su ilə mərhələli şəkildə tam təmin olunacaqlarını bildirir. Mən 70-ci ildən burdayam, sudan ötürü də əziyyət çəkirəm. Həmişədən də qonşulardan zatdan su daşımışam. 5 metr, 6 metr aşağı gəlsələr, bizə də su çəkəcəklər. 17-ci ilə qədər axırına qədər yəni, çəkdilər, proses oldu, qutardı. Yəni ki, aşağı məhəllə çəkiləcəkdi. Söz verdi ki, bütün məhəllələr çəkilir onsuz da. Çəkilməyib, yəni qalıb. Suya da ki, böyük ehtiyacımız var bizim. Mərdəkan qəsəbəsi Ramin Qasımov küçəsinin sakinləri suyu alternativ yollarla əldə edir. Ya suyu maşınlardan satın alır, ya da bidonlarla kənardan gətirmək məcburiyyətində qalırlar. Məhəllələrdə mənzillərin divarından çöldə bu cür xətlər görmək mümkündür. Su maşınlarından pul ilə alınan su bu xətlər vasitəsilə çənlərə doldurulur. Qeyd edək ki, Mərdəkan qəsəbəsi 90% içməli su ilə təmin olunub. Ramin Qasımov kimi bir neçə kiçik küçələr qalıb ki, buranın da sakinləri yaxınlıqda olan su xəttindən içməli suyun çəkilməsinə gözləyirlər. Eyni problemlə Şüvalan qəsəbəsinin bir hissəsi də üz-üzə qalıb. Qəsəbədə xətlər köhnəldiyindən su gəlmir.
Azarsu Açıq Səhmdar Cəmiyyətinin xüsusi maşınlarla göndərdiyi su isə sakinləri təmin etmir. Azarsu Açıq Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Anar Cəbraillı deyir ki, Bakı ətrafı qəsəbələrin içməli su sistemi ilə təchizatı mərhələli şəkildə aparılır. 2013-cü ildə çəkilən Ceyranbatan, Zirə, Ana su xətti qəsəbələrin su ilə təminatını və yeni sistemlərin çəkilişini asanlaşdırıb. Azarsu Açıq Səhmdar Cəmiyyətinin gəlirləri imkan vermir ki, o investisiya yatırsın, belə deyim, yeni şəbəkələr vursun, yeni magistral xəttlər çəksin və bunların hamısı Azərbaycan dövlətinin büdcə vəsaiti hesabına həyata keçirilir. Elə insan var deyir ki, su xətti çəkildi, bizim 30 metrlikdə dayandı. Eləsi var deyir, 50 metrlikdə dayandı. Bu kimi hallar var. Amma gələcəkdə bizim layihələrimiz əlimizdə hazır var. Gözləyirik ki, sadəcə vəsait alsın və bu işləri yekunlaşdıraq, başa çatdıraq. Yəni Azərsu Səhmdar Cəmiyyəti tərəfindən lazım olan bütün işlər, layihələndirmə, smeta işləri hamısı həyata keçirilibdir. Yəni investisiya olacağı təqdirdə artıq biz bu işləri yerinə yetirəcəyik. Qurum rəsmisinin sözlərinə görə hazırda Şuvalan qəsəbəsinin təxminən 50% içməli su ilə təmin olunub və proses davam edir. Su problemi yaşayan digər ərazilərin sakinlərinin də bu sıxıntısının yaxın zamanlarda tam aradan qaldırılacağı bildirilir. Nurlan Vilayətoğlu, Rizvan Əşbərli, Bakı. Balıq həvəskarları indi ekranlara yaxın əyləşsinlər. Necə deyərlər, könlü balıq istəyənin quyruğu, daha doğrusu əli cibində olsun gərək. Balığı özü tutmaya, lakin könlü balıq istəyənlər təbii ki, yolunu hala salırlar bazarlara. Bazarlarda isə maşallah, bu il balıq bolluğu yaşanır. Əsasən də sazan balığı çoxluq təşkil edir. Əməkdaşlarımız bazarlarda balıqların qiyməti ilə maraqlanıblar. Gəlin, baxaq görək, vəziyyət necədir. Keçlə bazarındayıq, sezonun ən gözəl balıqları piştaxtalarda öz yerlərini alıblar. Bəs gəlin görək, hansı balıq hansı qiymətədir? Hava nə qədər yaxşı olsa, dənizdə qasırğa olmasa, o biri olsa, balıq çox gəlsə qiymət düşür. Birdən balıq az gəlsə, tələbat çoxdur, qiymət qalır. Bu balığın qiymətlərində dəyişiklik, bir dənə havadan asılı olaraq dəyişilir. Elə hər neçə ildir bu qiymətlərlə satırıq. Elə beləmuru 7-yə satmışıq, kütümü 10-a 12-yə, kifalı 9-a 8-ə. Bu xanı balıqlarını 5 manata satmışıq, neçə ildir elə 4-ə alıb 5-ə satırıq. Satıcıların sözlərinə görə bu il balıqçıların torları ən çox sazan balığından sevilib. Sazan bu il həm boldu, həm də ucuz. Bu balıq növü 7 manatdan satılır. Piştaxtalarda bu il ən çox hansı balıqdır? Ən çox sazan. O nədən asılıdır? Çox yerdən gəlir ona görə. Balıq bu il bərəkəti ilə gəlib, qiymətlərin də ucuz olmağı bazarı daha da canlandırır. Bunlardan ən çox Naxçıvan balığı götürərəm, bir də dəniz məhsullarından, yəni kifal balığından bej istəyərəm. Qiymətlər necədir, razı qaldınız? Valla, mən buranın qiymətlərinə çox razıyam, çox ucuzdur. Bu balıq nə balığıdır? Farer balığı. Qiyməti necədir? Farer balığı 13 manatdan 15 manata kim var, yəni böyük var, balaca var. Var əti qırmızı, var əti ax. 15 manata böyüklərdir, əti qırmızıdır. Balacara 13 manat. Görünən odur ki, bu il üzlər kütümdən sarı güləcək. Çünki dünənə qədər 14-15 manat arası dəyişən kütümün qiyməti bugündən etibarən 10 manatdandır. Balığı dənizsiz, qışı da balıqsız təsəvvür etmək mümkün deyil. Üstəlik, qarşıdan yeni il gəlir. Bəs bayram abuhavası bazarlarda balığın qiymətlərinə də təsir edəcəkmi? Tək ki, hava o ərazidə, o vaxtlarda, məsələn, dekabrın 20-sindən 31-nəzən hava şəraiti nə qədər yaxşı olsa, qiymətlər də o qədər aşağı olacaq. Yaxşı balıq gözündən, yaxşı insan sözündən bəlli olar. Satıcıların vəd etdikləri sözə inansaq, bu mövsüm dəniz məhsulu insanları razı salacaq. Yaşayaq, görək. Günnar İlqar qızı, Rizvan Əkbərli, Bakı. Azərbaycanda bu il və sonraki illərdə sərt qışın keçəcəyi deyilir. Ekoloqların proqnozuna görə bunun səbəbi ekologiyanın çirkləndirilməsi və nəticədə iqlim dəyişikliyidir. Təsadüfi deyil ki, Azərbaycan qlobal iqlim dəyişikliyinə məruz qalan 39 ölkə arasında yer alıb. Bu il Azərbaycanda 8-9 dərəcə şaxta gözlənilir. Yəni, əvvəlki illərlə müqayisədə qış sərt keçəcək. Hətta 2020-ci ildə Bakıda soyuq temperaturun rekord həddə çatacağı proqnozlaşdırılır. Bununla da qışı gözlənildiyindən tez qarşılayıb, gecdə yola salacaq. Səbəb son illər günəş ləkələrinin sayında azalmanın müşahidə edilməsidir. Havalar tədricən soyuyur. Haradasa bir 30-40 ildə havalar belə soyuq keçəcək. Ola bilər ki, biz aylarla qar ucu görək. Buzlaqlar əriyirsə, deməli, soyuq gəlir. Deməli, qitəyin daxil qitiyə daxil olmaqla havalar tədricən başlayır soyunmağa. Onun da səbəbi, buzlaqlar əridikcə okeanın səviyyə sərt suları soyuyur. Soyuduqca soyuq küləklər, qar, şaxta
özüylə gətirir. Mütəxəssislər deyir ki, Bakıda rekord həddə çatan şaxtalı hava ilk dəfə 1969-cu ildə qeydə alınıb ki, bu da 10 dərəcə təşkil edib. Növbəti dəfə analoji vəziyyət 2002-ci ilin fevralında yaşanıb. Qışın bu dəfə də sərt üzünü göstərəcəyini Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunun mütəxəssisləri də təsdiqləyirlər. Bu artıq çoxdan müşahidə edilir və bunun əsas səbəblərindən biri təbii ki, iqlim dəyişmələridir. Yerlə günəş arasındakı məsafənin bir neçə milyon kilometr, yəni 10 milyon kilometr miqyasında deyək ki, yaxınlaşması yaxud uzaqlaşması, bunlar baş verəndə iqlimdə böyük dəyişikliklər baş verir. Təsadüfi deyil ki, Azərbaycan da daxil olmaqla qlobal iqlim dəyişikliyinə məruz qalan 39 ölkənin adı açıqlanıb. Birləşmiş Millətlər Təşkilatının iqlimlə bağlı hazırladığı sonuncu hesabatda bildirilir ki, fəsillər yerini dəyişəcək. İlin hər hansı ayında qlobal istinin düşməsi və ya qarın yağması gözlənilən hal olacaq. Qışdan təqribən qısa bir müddət ərzində keçirik yay istilərinə, yəni keçid fəsillərinin deyək ki, müddəti azalmaq üzrədir. Sentyabr ayının 23-ünü xatırlasaq, bir gündə 22 mm yağıntı düşdü Bakı şəhərinə və sentyabr ayı üçün norma 16 mm-dir. Yəni bir aylıq normadan da artıq yağıntı bir gün ərzində düşdü. Bax, indi əsas mütəxəssislər narahat edən belə hallardır ki, yəni yağıntıdan intensivliyi artır. Vəziyyətdən çıxış yolu kimi dünya ölkələri Paris razılaşmasına qoşulub. Razılaşmanın şərtlərinə görə hər bir dövlət, xüsusilə də iri ölkələr üzərinə öhdəlik götürüb. Azərbaycan da üzərinə düşən öhdəliyə görə 2030-cu ilə qədər tullantılarını 35% azaltmalıdır. Lakin mütəxəssislərin proqnozlarına görə bu gözlənilən nəticəni verməyəcək. Vəziyyətdən çıxmaq üçün külək və günəş enerjilərindən istifadənin həcmi artırılmalıdır. Simnarə Həmidqızı, Həmid Əhmədli, Rahim Mustafayev, Bakı. Kitab sevənlər üçün Azərsel növbəti sosial layihəsini təqdim edib. Azərselin Bookmate adlı layihəsindən artıq hər bir abonent yararlana biləcək. Ərsiyə gələn bu layihənin funksiyaları istifadəçilərin kitabları rahatlıqla bir neçə dilə tərcümə edərək onlayn qaydada dinləyə bilməsinə köməklik edəcək. Bunun üçün sadəcə olaraq xüsusi proqramı Android və iOS tipli mobil cihazlara yükləmək kifayətdir. Azərbaycanda mobil rabitə bazarından aparıcı mobil operator olan Azərsel şirkəti tək biznes layihələrinin həyata keçirilməsi ilə deyil, həm də mühüm sosial layihələrin həyata keçirilməsi ilə özünə məxsus yer tutur. Bugün biz növbəti sosial layihənin təqdim edilməsi üçün bura toplaşmışıq. Siz bilirsiniz ki, Bookmate layihəsi Azərsel şirkətinin ekskluziv layihəsidir. Bu layihə vasitəsilə biz 100 mindən artıq müxtəlif kitabları həm Azərbaycan dilində, həm də xarici dillərdə onlayn versiyasını deməli təqdim etmişik bizim abunəçilərinin sərəncamına. İlkin variantda biz klassik ədəbiyyatımızın nümunələrini yükləmişik bu layihəyə və bundan sonra biz layihəni genişləndirərək müasir çağdaş ədəbiyyat nümunələrini də təqdim edəcəyik. Bookmate layihəsi gənclərin mütaliə bacarıqlarını daha da artıracaq. Bir sözlə, vaxta qənaət etmək istəyən hər bir kitab həvəskarının bundan sonra köməyinə Bookmate gələcək. Və salam, hörmətli tamaşaçılar. Əlbəttə TV-nin efirində günün əsas xəbər buraxılışını izlədiniz. Mən isə sizinlə sabaha qədər sağollaşıram. Çünki sabah eyni vaxtda xəbərin dəyişməz ünvanında yenidən maraqlı xəbərlərimizlə görüşünüzə gələcəm. Odur ki, sağ olun, salamat qalın.